Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hə, deməli tema nədir? İkimizdə limitli büdcə var, 5000. İkimizdə 25 dənə unit limiti var. Bir-birimizə qarşı ordu çıxartmalıyıq. Kim uçsa təbii ki zordur, uduzan da pazordur işte. Çox qısa və net. Hazırsan, səni yerinə sürt deyəcəm bilə. Yerinə sürt deyəcəm səni. Getdik. Oy bilə, eyni şey qoymuşuq. Prosta buna bax, sənki qabaqladı, mənki də... Daşı hardan tapmışsan? Daş atanlara bax, hə. Daş atanlar da var idi də, buna bax, prosta daş atanlar loxdur. Atsan amma prosta yekə inək, yekə inək nədir, yekə şeydir də, vur öldür. Aman. Yeah boy. Davay, davay. O özümünkiləni öldürdü. Loxdu da ona görə. Bozduq. Buna bax, mamont koymamışam deyə udursuz. Aa, sümük atanlar vurun da amıqlar. Ox, ox mamonta nə dəydi. Vur götündən götündən. Vay vur. Az qalıb. Əla. Qəşəy, bu dəfə sən mamontu seçir bu ləkərdə. Oğraş mamont. Momentum benim, momentum, momentum. Davay, döşe ucuz fəhlələrdən. Ucuz. Buna bak, buna bak, buna bak, buna bak. Bu da iki dənəsin. Ay, sən oğraş. Ay, sən oğraş. Bu round sənindir. Çünki əskərlərin çox qəşət döşədi. Mən kimi, lox kimi yox. Kuşatanın nə tez öldü amıq? İtaçı davası, qarğalar. Oğraşdı, bak iki dənə itaçı çağırmışam burada. Mənimkin, mənimkin biri öldü. bu dəfə sən şey, bu dəfə sən qalibiyyətin zat. Bəli, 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 mənim itaçılarım bu dəfə daha güclü oldu. Getdi, ona xiyar arabanı çağırır, repostayanı. Araba sənə heç nə verməyəcək, başa düşsən, araba loxdur. Öldü ya. Gördün, araba loxdur. Başa düşsən, birinci dəfədən görməliydin. Səni İtaçinin anasını ağlatsınlar, bax. Ona bax, ona bax, ona bax, mıxla nətə deşdi. De, öl bilə. Aha, aha. Necə nəsə diviş-miviş var. Avay. Burası diviş-miviş kömək eləyəcək mi sənə? Avay. Deyəsən, kömək elə də. Vay. Onlar kimlərdə orada duranlar? Ay bilə zəhərlər eləmə. Zəhərlər çox cındır şeydir. Yeah boy. Oy. Öldürdülər. Deyən gözdə görək, gözdə görək. Come on. Brat, bu dəfə də yenmədi, nə deyəsən? Ya yox. Ay bilə. Are you sure about that? Buna bax, yox, yox, ölmə, zəhərlənmə. Davay, davay, davay. Ay bilə, nə tər atırlarsa düz başına. Davay, İtaçi, sənin ananı da. Ay bilə. Sonuncun dəyməyini gördün, düz təsarifatından dəydi. Orta əsrlərdə fermu, davay. Buna bax, buna bax, oy bilə, yox. Belə şey gözləmirdim. İki dənə katapult gözləmirdim. Zato mənim kralıma bax. Davay, davay, vurun. Mənim kralıma bax, bilet tək bax. Gəlir. Kaz yol. Gedin bilet böyünüz gəlsin. Gedin bilet böyünüz gəlsin. Davay, indi sən bu saslarımı qırmağa çalış gör. Hazırsan, brat. Hazıram. Başlayırıq. Başlayaq. O hansı əsirdən gəlib? Zaylı dövründən zaten gəlib. Sən onu. Amma bu Da Vinci tankıdır.
Da Vinci oğraşın belə şeyləri var idi. Territorları var idi. Belə tank düzəltmək istəyirdi. Kralıma bax, pes eləmir. Qəşəy. Abi bunlar nəyin arxasıca gedir? Orada bir dənə rəssam var, onun arxasıca gedirlər. Kral, gəlin sizin şəkilini çəkim, şard. Ya, yazıq gedib, kolluqda sıçmağa gedib. Bir şey, mən ora qoymamışam adam. Adam ora nədə getdi, çıxdı. Xalpəri harada da? Qorxub qaçıb yəqin. Və uğraşdı, qorxub qaçıb. Ki, bir dənə bunu qoyaq, bunu hara qoyaq. Nəsə xoşuma gəlmir, ə, sənin orada öz-özünə danışmağın. Ben de bundan koyar ki buna verir. Davay. Buna zevsler döşüyüb ya şef. Zevsleri döşüyüb oğraş. Zevslerim benim. Burası benim bir zevsim, sen iki zevsinle kırışır. Bir dakika buna bak, kabak kabağa. Ay bile. Day. Oy bile götüne. Ay yok. Sağıymış ha. Ama götünden üç tane yıldırım keçdi. Biri de indi. Ben bu yerinde olsaydım ölerdim. Oh. Oğraşdı ben bu yerinde olsaydım. Buna bak. Ona bak, yine tarafa göz koymadı. Ona bak. Hala buna. O zevsten niye ölmür? Yılan atanıma bak burada. Bula. Ben yılan atanları sevirəm. Ama bir poxa... Oy bile. Ona bak, bir tane zevsin koymağına bak. Ona bakıram elə. Aa, burada cırışma var. Konkret. Benim öküzüm. Təkliyimler öküzümü. Dedi, qataram bir-birimizə gedin, böyüyümüz gəlsin. Uduzdum eləm, gözlə bile üçüncü sasla. Ona bak. Gördün mü onu? Oğlum ne fişkirdiler he. Ne fişkirdiler onlar birbirine. Oğraşdı. Kelle koylar he birbirine. Bunlara bak. Buradakilara bak. Ona bak, benim binatavrımı təkliyiblər. Kaziyollar. Lan da gel ortada. Ona bunda niye birbirine divara çırpırlar? İlana bak hele. Diyan. Buna verir ha bunlar burada. Neden sanır? İlan da götünden yapışır ve minotavrına öldü vs. Gözde bu tarafta bir tane minotavr kaldı. Gözde. Zevsim ölü. Kırşadan yıkıldı, öldü. Vızdıq diye. Yunan tanrısı kırşadan yıkıldı, öldü. Təsəvvür elə. Bu oyunda iki dənə ən sevdiyim, daha doğrusu bir dənə ən sevdiyim karakterdir. Düzdür, bu dövrdən deyil ama istifadə eləməliydim yox. Yıxıldım. Uy bilə, sən hara, onu kentavrın ölüsünü gördün, ara çırpdı. Attı. Nətər istifadə edirsən başqa şey? Başqa şey nədir? Öldürdü. Halal olsun, ben öyle bildim, bu ölümsüz şeydi. Demeli balans ediblər. Bu evvel böyle rahat ölmürdü, buna bak. Neter vurum, idare edeyim. Bu online'da yoktu. Gördün ki bu, iki tane Reaper hamısını yıxdı, dağıtı, sırdı. Uff. Sen çok kaşek koymuşsan o balistalar, baristalar deyəsiydin, balista. Güləş. Nəfis vurdular. Kim öldü ala? Hansı mənimdir? Hansı yaşayıb? Nağarlar bunlar. İlanlar da kömək eləyir orada, patdeş gəlir ona bak. Uf. Ala onu inir orada. Davay. Yapış onunla. Hop. Tuttum. Ne tavır? Ciddi sen ala. Elə bilən bir dənə minotavrum qalıb. Şöbla. Mənim möhtəşəm balanslaşdırılmış əfsanəvi Viking ordusu hazırdır. Viking ordum.
Davay bilə, gəl, çıxar ordunu. Gəl. Uy bilə, nə qarmısan ola? Başlayan kimi gəmilərlə. Gəl, sən nədir, ortada şey düzəldib girişirlər. Özləri üçün fəza, yarıları qoşub, buna bax. Qəşək, mən onu düzdüm. Davay. A bu Demon Slayer'daki şey oxşuyur. Mən uduzdum. Başını kəs. Uf. 100% bu dəqiqə ninja ordusundan gələsən üstümə. Alanda bozduq şeylər var bir dəqiqə burada. Mən dəqiqə qorxuram. Sən 100% ninja ordusundan gələsən üstümə. Davay. Uy bilə, nə qarmısan ala? Nə qarmısan ala, buna bax. Ala ona bax. Nə baş ver ala? Əjdahaya bax bir dənə. Əjdaha kayfda deyil. Buna bax, buna bax. Nə qarmısan? Götündə pişək qalıb onu. Axırdan məcbur olub şeylər, aparatlar gəldilər, buna bax. Uy bilə, yazığı bir dənəni öldürmək üçün nə qədər işlətdi. Mən utdum bu ya. Adamları elə düzmüşəm ki, bilət, elə bil söhbətə gedirlər. Yenə əjdahalar düzdü. Əjdahalarım vozduqdur, vozduq. Zor şey, alov zad yayırlar, ləzzət eləyir. Sırf alov yayırlar deyə şey deyim də, o bilə. Nəsə deyirdi, nə? Nə baş verir, ala buna. Mənim adamın götündə bir şək qaldı, həbsə. O neçəsini öldürdü ya o. Qəşəy, qəşəy, qəşəy. Ayda 5000 pul vermişsən özdə. Da gedirsə hard gedirik, hardcore gedirik də brat. Oo. 2 dənə Da Vinci tankını qoyan uğraşdı. Bər başdan deyirəm sənə. Bu 2 dənə Da deyəsən ki, 2 dənə qoyaq baxaq görüm kiminki odur. Gəl prosta heç nə eləmə, prosta 2 dənə tank qoydan görüm nə gəlir. Gəl qoyaq. Amma başqa heç nə qoymam. Başqa heç nə qoymuram. Bu nə baş verir? Bəxt məsələsidir burada. Sənə. Pulum var amma şey qoymuram. Okey, davay. Uf, nə qarmısan, axı ya. Bozduqlar, olan niyə... Onlar hamısı öləcək də amıq. Durub zdaniyanın başına adam qoymuşsan, təəccüblənsən ki, niyə hamısı yıxıldı, öldü. Hə. Ne yıxılırsınız, oradan vurun da. Buna bax, şar götündən yapışım. Tankıma bax. Ay bilə, mənim tankım ilişdi qaldı orada. Xiyarsan sən, hara soğmusan özün? Bu tankın breakdans oynayır orada. Bu atlılar nə cındır şeydə, hamısı öldü. Buna bax, toy bayramı oxşuyur, hər yer şardır. Hələ Da Vinci tankın üstündəki şarlara bax. Ay bilə. İndi bir dənə göstərir. Ay bilə, növbə ilə vurdu hamısını, ona bax. Al bu nəfis bu yerindən yapışıb ə. Sən öl. Bağışla Murat. Uy bilə, nə qarmısan ala? Nə baş ver ala burada? Buna bax, kapitanla Pirat Queen uy bilə. PSR-dən nətə dəydisə sıraz öldü. Abulay silahı nə zor bəh. Bu niyə boçqan içindədir? Kim ala?
başından dəydi. Ala, pirat Queen'im var idi. Çox ümidim var idi ona. Peysərindən nətər dəydisə daş. Sıraz yıxıldı. Bunlara bak, üst üstə çıxırlar mallar. Hələ bu xiyara bak, hələ bunlara bak. Ha, xiyar. Ha, suya düşdü. Ha, bu qoyuna bak, ha. Uf. Onunla belə uçdu. Onunla belə uçdu, ama sən görməliydin da burada nətər. Biri güllə qoydu və özü də uçdu. Deyəm, mən də elə tapmamışam. Uy bilə, ay bilə, yazıq kraliçama təcavüz elədilər. Buna bax. Buna bax, yazıq deşik. Ay, bunu parçalayırlar qızı. Ay bilə, ay bilə, bilə. Brektas. Uy bilə, gördün onu. Yazıq. Qız axıra kimi sağ qalırdı. Dözürdü. Bu dəfə uddun. O, ikisi bir-birinə vurur. Türkün məsələ. Gördüm. Oy bile. Silah ideyası çok zor da. Uf. Yoksa... Udursan Murat, udursan. Başka şeye bakırdım. Nefen tesarrufatı çölde kalmıştı. Görek ne olur. Dinamit atanları düzdü bura bir sıraya. Oğraş. Oğraş. Prosta senin planın baş tutmadı, brat. Ben senden bir şey oldum. Ya yok. Ona hele bakacak. Hele kaktusa bak. Kaktusum var. Davay, davay, davay. Please. Bir tane sniper'im var. Utsa o vuracak, öldürecek hamsını. De öl öyle. O arkada kalıp kabaktakileri öldürür o billahi. Kız değil özde, buna bak. Bildiğin kız dağıttı sen komandanı. Uf. Uf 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 uf, ne baş verir lan? Ne baş verir, ne baş verir. Atlar da sırası. Ay ne kadar, ne çiliği ne oyuncu mu? Ama benim attı mıydı? Ne tez. Uf, ne var mı sana la? Day, da bu kadem de yok da mı? Diye gördün ki udmursan başta İbn Ali eleme ya. Burası böyle bir sual var. O İbn Ali sana kömeleyecek mi? Demeyecek. Bırak. Daha çok İbn Ali eleme lazım. Ne baş verdi la? Neyse, bu defa uda bileceğim. Bu defa uddun. Kaşak, kaşak. Eh, yeah boy. Burada sen en sevdiğin oyuncudan koyuyorum. 4 tane ondan koyana söylemişim. Okey. Xiyara bak, 4 tane koymadı, 2 tane koydu. Ne fark oldu da amıq? 3 tane koydum, yalan değil mi? Ay sen uğraş. Ama yine de kömeylemez sana. Bırak. Vay vay vay. Burada güç həll eləmir. Burada taktika həll eləyir. İşten geldim 5. günü. Çok random şekilde beynime düştü ki evde tiramisu düzeldim. O ne de? Tiramisu cheesecake gibi bir şeydi, burası tiramisu'du. Ne tər izah edeyim amıq. Mascarpone adlı bir tane pendirdi. Alırsan ondan yarım kilo. Oğraşdı, yarım kilosu 11 manatdır. Alırsan ondan yumurta sarısı falan qatırsan, həm çırpırsan pesoxla, onu ona qatırsan, qarışdırırsan, yumurtanın ağını ayrı çırpırsan. Bir tane de neydi onun adı? Salvador'du, nədir, böyle bir peçeni növü var. O peçenikdən de alırsan, o peçeni batırırsan kofeyə, tavan altına düzürsən, tava deyil, şeydir, qabın da.
Peteniler düzürsən, krem üstdən töksən. Peteniler düzürsən, krem üstdən töksən. Nəsə, çox möhtəşəm bir şey çıxır. Aşın, durdum random işdən gəldim. Açsız durdum, başladım şey eləməyə. Tiramisu düzəltməyə. İndi Psycho katapultaların sayını artırır hər dəfə. Bu dəfə kömək elədi. Yeah, boy. Dəfə göz. Antikli oynadım. Biraz. Görək hələ. Bir-birərinə vura bilsələr. Qoydu. Qəşşək. Vav, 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 vav. Nə baş verdi? Uy bilə. Xiyar onlardan çağırdın. Nə baş verir? Nə tərs? Allah, yəni bu ki, onlardan çıxdı yerin altından. Hay sən can, o yerdən şeytan çıxdı, onu nətər çağırdın? Güc da çıxdı bu. Ay bilə, buna bax sən canı. Filin içindən girdi, çıxdı. Sən onu nətər çağırdın? Heç bir fikrim yoxdur. Oyunçulardan hansı eləyir onu? O qıraşdı, mənim de hiçbir fikrim yoxdur. Mən oyunu oynayanda bir sən hansı məntiqdən oynayıram? MMORPG məntiqindən. MMORPG-də la başda bir dənə tank olur. Hansı ki bütün damage-i öz üstünə götürür. O bilə ona da la. Sən canı... O bilə... Bir yenə gəldi o gec... Yox, mən çağırdım onu. Deyəm, o xiyarı mən nətər çağırdım onda? Nə bilim. Aa, mən şeyləm bozduq imiş.